Sentyabrın 18-də Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Mahmud Ağalarovun sədrliyi ilə AXCP üzvü Orxan Baxışlının cinayət işi üzrə məhkəmə prosesində hökm oxunub. Belə ki, hakim Mahmud Ağalarov Orxan Baxışlının 6 il müddətində azadlıqdan məhrum edilməsi barəsində hökm oxuyub. Və Orxan alnı açıq üzü ağ, həmişə öz əqidədaşlarının hamımızın üzünə üzü ağ alnı açıq baxa bilər. Ancaq onu kimlər şərləyib, kimlər onu tutursa, yəni 6 il onu azadlıqdan məhrum eləyiblərsə, mən onları bağışlamıram, Allah da bağışlamasın. Elədikləri pislik, həyat bu meraqdır. Elədikləri pislik öz balalarının başında saxlayacaq inşallah. Mən Orxanla fəxr eləyirəm, qürur duyuram. Orxan son sözündə bildirdi ki, mən bu yoldayam və fəxr eləyirəm ki, Cəfə ailəsinin üzvüyəm və həmişə də əqidəm uğrunda mübarizə aparacağım, Azərbaycan tarixçılığa çıxanacağım, Şahbaz, Dilqəm, bizim erməni əsrliyində qalan qadınlarımız, cavanlarımız, yəni bizim xalqımızın evlatları da əsrliyində qalan. Dedi gənclər dedi, mən arkaman dedi, biz sadəcə azadlıq uğrunda bu qaranlıq dünyada işıqlığa götürək gələdik gənclər. Onun bu sözü məni göçədən ağlaqda orada duygulandırdı. Biz gurur duyuruq Orxan kimi oğullarımızla, Allah qaplarına açsın, lənət olsun. Orxan həmişə bir onu da deyirdi ki, mama birdən də ola bilər, mən bildiyim onu bilirəm ki, çətinliklər var. Azadlıqdan məhkum olunurlar var, amma həmişə başlıyor. Sən Şubat xaladan artıq deyirsən, ya mən orada azadlığımıza görə siyasi məhbuslar orada yatırlar, neçə-neçə qardaşları yatır, onların heç birindən mən artıq deyiləm. Yəni biz hamımız ümumi bu yolla gedib sonra... Qeyd edək ki, sentyabrın 13-də keçirilən məhkəmədə dövlət ittihamçısı Orxan Baxışının 7 il müddətində azadlıqdan məhrum edilməsini istəmişdi. Xatırladaq ki, AXCP Gənclər Komitəsinin Ali Məclisinin üzvü Orxan Baxışlı mayın 7-sində axşam saatlarında Bakıda Elmlər Akademiyasının qarşısındakı bağda mülki geyimli şəxslər tərəfindən saxlanılıb. Ona qarşı Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə ittiham irəli sürülüb.